Cinsi zəifliklə bağlı dərmanları pasientə yazmamışdan əvvəl ürək müayinəsi edirik. Bu sözləri Səhiyyə Televiziyası ilə Araz FM radiosunun birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın uroloq-androloqu Mirik Mətqiyasov deyib. Biz cinsi zəifliklə bağlı bizə müraciət edən xəstələrin dərman yazmağını araşdırarkən birinci onun ürək funksiyasını sorğulayırıq. Yanaşı nə dərman? Bəzi ürək dərmanları var ki, onlarla yanaşı cinsi qabiliyyətə təsir edən dərman vermək əks göstərişdir, ani ölümə qədər gətirib çıxarda bilər. Və doza məsələsi var burada ki, dozanı düzdür, gənclərdə yuxarı doza tolere edə bilir bədən, yəni çox ciddi bir fəsad verməz. Amma xüsusən yaşlı insanlarda bir dəfəli yüksək doza dərmanlar ani ürək ölümünə gətirib çıxara bilir deyən, mütləq bunu yazarkən, xəstəyə təyin edərkən xəstəni sorğulamalısan. Yaşlı nəzərə alıb dərman yazmalısan, yaşlı insanlara bir dəfəli yüksək doza verilməsi qətiyyən tövsiyə olunmur. Bir də ürək funksiyalarını dinləməlisən. Bəzən olur ki, xəstə sənin cinsi zəifliklə gedir, sən bu əsnada bir kardioloqa göndərsən, ondan fikir alırsan. Bu xəstə ilə ürəklə bağlı problemi varmı, yoxdurmu? Əgər problemi varsa, əlbəttə ki, ehtiyatla yanaşmalısan. Yəni, sənin yazdığın bir dərman o xəstənin ani ürək ölümünə gətirib çıxara bilər. Bu məsələdə diqqətli olmaq lazımdır. Androloq bildirib ki, hər hansı cinsi problem zamanı mütləq həkim müayinəsi etdirmək vacibdir. Əks halda pasientlər ciddi fizioloji və psixoloji problemlərlə qarşılaşa bilər.